Sabahınız xeyir olsun. Hər birinizi xoş gördük və biz az öncə Aynurla bərabər bir mövzunu anons elədik ki, kim sürətlə danışır, kim asta danışır, kim yavaş danışır, səs tonunda dəyişiklik olur. Bunların hamısı bizim xarakterimizdən, davranışımızdan xəbər verir və qarşımızdakı insanı bu davranışlara əsasən tanıya bilərik. Necə, kimin vasitəsilə? O qədər maraqlı mövzudur ki, bayaqdan bəri biz indi qısa fasiləyə ayrılmışdıq, amma Təbriz müəllimə suallarımızı ünvanlayırıq. İndi də sizin üçün soruşacaq, əziz dostlar. Təlimçi, davranış üzrə ekspert Təbriz Hacınski bizlə bərabərdir. Təbriz mənim xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiz? Təşəkkür edirəm. Əlayam, hər şey gözəldir. Sizin də pozitivliyiniz adamı daha da əla eləyir, maşallah. Gözəl görsənirsiniz. Çox sağ olun. Təşəkkür edirəm ki, gözəl verişinizə dəvət eləmişsiniz mənim. Həqiqətən də mən hər dəfə ictimai kanala gələndə bir o pozitiv duyğularla səhər-səhər ayılıram ki, bizim üçün də elədir. Burada çox gözəl bir veriliş olacaq. Təbriz, mən bir məqamı sezdim. Çox adam demir əlayam, çox adam deyir yaxşıyam. Əlayamı mənim tanıdığım həyatımda, yəni çox az insan, deyir. Bir dostum var, o həmişə deyir əlayam. Bir də indi sizdən sezdim onu. Hamı demir əlayam. Yaxşı deməyə meyllidir çox. Ümumiyyətlə, mənim həyat tərzim pozitiv düşüncənin üzərində qurulub. Mən təlimlərimdə də, ətrafımda olan insanlarda hər zaman bildirirəm ki, sizi həyatda xilas eləyəcək yeganə olan bir şey var, orada sizin düşüncələrinizdir. Həyata necə baxacaqsınızsa, necə siqnal göndərəcəksinizsə, o siqnalı da alacaqsınız. Əgər mən sizə pozitiv siqnal göndərəmsə, pozitiv siqnal alacağım. Yəni, mən beynimi necə proqramlaşdırıramsa, beynim də o şəkildə başlayır həyata keçirməyə və məni o yönə yönləndirir. Ona görə də biz həmişə deyirik, beyin pis müəllimdir, əla şagirddir. Yəni, beyni necə istəsəz, mütləq istiqamətləndirmək lazımdır. O üçün pozitiv olmalı. Beyin bizim həyatdakı davranışlarımızı müəyyənləşdirir. Təbriz müəllim, biz az öncə dedik ki, sürətli və asta danışmaq bizim xarakterimizdən xəbər verir. Bir məlumatı bəlkə deyirik, təcrübədən keçirik. Mən də oxuyum Aynurda və bizim o nitqimizə, tempimizə uyğun bizdən danışasınız. Buyur Aynur. Oxuyaq, elə insanlar var sürətlə danışır, elə insan da var orta və asta-asta danışırlar. Danışıq sürətinə görə insanların xarakterini necə müəyyən eləmək olar? İndi bir mən də templən oxuyum, görək necə olacaq. Mən bir başqa mövzunu oxuya bilərəm də yəqin ki də. Fərq etməz. Hava şəraiti, misal üçün, bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlara bir tutulacağı gözlənir. Bəzi yerlərdə yağıntılı olacağı ehtimalı da var. Əla. Demək, gəlin, öncə başlayaq səsdən. Səsdən əlavə, mən sizə kitabımı gətirmişəm hədiyə olaraq. Çox maraqlı ki, Abbas Ağa bəy, mən hər dəfə yeni verişə, hər kitabım, yeni kitabım çıxanda sizdən verişə çıxıram. Bu mənim ikinci kitabımdır. Xeyirli olsun, çox sağ olun. Bu çox dəyərli hədiyədir. Bəli, neurolingvisi proqramlamadır. Burada bir qol var, təmsil sistemləri. Beynin gücünü kəşf et. Bəli, beynin gücünü kəşf et. Hansı ki, orada təmsil sistemlərində insanlar 4 kateqoriya bölünürlər. İndi sizə analiz edəcəyik. Onlardan birincisi gedir vizual insanlar. Çox sürətli danışan insanlar, tez danışan insanlar, aktiv insanlar, bir yerdə dayana bilmirlər. Bax, bu şəkildə tez danışırlar. Salam əleyküm, necəsiz, işlə necə gedir, yaşadır, götür, tez danışıqları görüntünün üzərində qurulur. Gör, bax, bu forma, bu rəng. İkinci insanlar var, audial insanlardır. Onlar orta tempdən danışırlar. Eşit məni, dinlə məni, qulaq as mənə. Onların səsi tez-tez qalxır, düşür, qalxır, düşür. Eşidirsən. Eşidirsən məni, dinlə də məni, gör nə deyirəm. Bax, bu şəkildə. Nədən xəbər verir? İndi onları xırdalayacağım sizə. Üçüncü var insanlarda kinestetik adamlardır. Çox yavaş danışırlar, asta danışırlar. Hiss elə məni, məni duy. Gəl yavaş-yavaş danışaq, tələsmirək. Bəli, çox asta-asta, salama asta verirlər. Bunlar kinestetiklərdir, toxunsal insanlardır. Hiss eləyirlər, onun əsasında həyatlarını yaşayırlar. Bütün seçimlərini, həyata baxışı kinestetikanın üzərində qurulur. Məsələn, İlqar Muradova misal gətirə bilər. Çox sakit, yavaş, dəyərli müğənnimizi. Və yaxud ki, Mübariz Tağıyev, çox sakit, yavaş və s. Bir də var dördüncü kateqoriya insanlar. Onlar da sürətli danışırlar. Onlara biz deyilə audio-digitallar, məntiqsəl insanlar. Onların səsində heç bir duyğu olmur. Hər şey məntiqlə baxırlar. Gətir, götür, qoy. Dedim belə, bəli. Hər bir şey realistlərdir, tam doğru. Yəni, belə qoyacaqsan, belə eləyəcəksən. Yəni, onlarda duyğu yoxdur. Səhvi bağışlamırlar, konkret olurlar. Hər şey yerində olmalıdır. Çinlər də bu şəkildə olur onlar. Qarşımıza çıxmasın elə hiss eləyə bilməyək, çünki o da sizə belə baxacaq. Robot. Yəni, adam robotdur. Belə insanların beyni, IQ səviyyəsi çox yüksək olur. Amma duyğuları aşağı olur belə adamların. Və belə insanlar həyatda yaşamaqda əziyyət çəkirlər. İş həyatlarında, kariyerada super, yüksək səviyyə. Amma şəxsi həyata girirsən, görürsən ki, bu adamın böyük boşluqları var. İndi keçək sizə. Sizin səs tembirinizdən
ve danışıq sürətinizin orta tembirə daxil olursunuz. Hər ikiniz. Hər ikiniz orta tembirə daxil olursunuz. Hansı ki orada sizdə daha çox audiala meyillilik var. Audial, yəni eşitsəlsiniz. Daha çox eşitməklə işləyirsiniz. Hətta fikir versiniz, bayaqlar mən diqqətlə qulaq asırdım. Danışanda səsiniz birdən qalxır, birdən düşür. Birdən qalxır, birdən düşür. Fikir versiniz, görə bilərsiniz. Həmən o audial insanlar hər bir şeyin və tənqidçi olurlar. Birinci növbədə tənqidçi olurlar bu insanlar. Bu insanlar realist olurlar. Hər şey xoşdurlar, yerində olsun, dəqiq olsun. Və ölçü vaidinlə işləyirlər bu insanlar. Düzü, sizdə audialdan biraz da vizuallıq var. Çünki özünüzdə vizuallığı inkişaf etdirmişsiniz. Bayaqla danışanda deyəcək, mən də hərdən sürətli danışıram. Hərdən sürətli danışmaq sizdə özünüzün inkişafınızla bağlıdır. Əslində, belə sürətli adam deyilsiniz. Çünki sürətli insanlar danışıqda tez-tez danışır. Onların baxışlarıma belə olur. Biri də deyə bilmirlər. Yəni, bu şəkildə yəni, çox aktiv olurlar, çox dinamik olurlar belə adamlar. Onun üçün siz bizdə audiallara daxil olursunuz. Aha. Biz sizi istəyiriksə, əgər sizlə münasibət quraq, mütləq səsimizə fikir verəcəyik. Çünki səsə həssas olurlar belə insanlar. Uca səs olanda uşaq... Sizdə biraz vizuallıq var. Sizdə isə biraz kinestetiklik var. Yəni? Sizdə daha biraz toxunsallıq var. Aha. Yəni, daha biraz harmoniyə meyillisiniz. Siz görüntüyə biraz meyillisiniz. Yəni, mən bilirsiniz də, mən necə ağlamam da. Biraz görüntüyə, biraz. Sizdə isə, hətta transakt analizdə biz götürürük ki, siz biraz uşaq davranışlarını meyillisiniz transakt analizdə də. Yəni, cığalçılı. Bunu sən dedə, mən yerimə nə olar? Mən çatdıra bilmirəm, bunu sən elə. Sizdə isə valideynlikdədir. Siz deyirsiniz, mən eləyirəm, mən nəzarət eləyim, ver, mən baxım. Mən əminəyim ki, siz bir verişəsəniz, siz birinci yoxluyursunuz hər şey. Yerindədirmi, filandırmı. Çünki sizdə Əksində olan. Çünki sizdə valideynlik transakt analizində işləyirsiniz. Daha diqqət yetirmək, daha qayğı vermək. Bax, burada düzdür, yaş. Bunu qadın kişiliyinlə, yəni... Bəydi, qan, onun fərqi yoxdur ki, bu... O da təsir edir, çünki bir analıq instinkti deyə bir şey var. Lakin xanımlarda da uşaqlıq transaktında olan aparcılarımız az deyil. Onlar da xoşdurlar, cığallıq eləsinlər. Bəs uşaqlığı nə demək eləşdirirlər? Davranışından görmək olur insan. Üzünün gülüşündən, baxışından, işlətdiyi frazalardan, adi halda reaksiyalarından. Bunlar uşaqlıq transaktında. Valideynin transaktında daha çox bu şəkildə olur. Bir də var yetkin davranışlar. Onlar artıq məntiqsəl olurlar. Hər şey yerində, dəqiq, daha məntiq. Yəni, səhv elədinsə öz səhvindir. Sən ged öz səhvi, özün həll eləməlisən. Amma valideyn deyir ki, sən səhv elədiniz, əbiyyəm, mən səhv ötbastır eləyəcəm. Özün düzəldirsən, sən narahat olma. Heç problem deyil. Onun üçün səs tembirlərinə yenə qayıdırıqsa, siz audialın üzərindən gedirsiniz. Hansı ki, audiallar səs və uşaq səsi möhkəm gələndə audiallar qıcıqlanırlar. Avtomatik olaraq onlar səsə çox həssas olur. Təbriz müəllim, səs öz yerində, davranış, nitq öz yerində. Bəs planlı şəkildə hər şeyi görənlərinə nədən xəbər verir? Məsələn də, bu mətindən kənara çıxmayacağım, bu sualı ünvanlayacağımsa ancaq bu olmalıdır, əlavə heç nə deməyəcəm. Bu nədən xəbər verir? Okey, əla. Bu bir... Dediyiniz kimi çərçivə, biz NLP-də, o kitabda mən olaraq da yazmışam, metaproqramlar var, prosedurlu metaproqramlar var. Metaproqram nədir? Beynin mənimsəmə filtri. Yəni, siz beyniniz mənimsəmə filtri olaraq informasiyanı götürür, orada filtrdən keçirir, dala qaytarır. Həmən orada bir metaproqram var, imkanlar və prosedur. İmkanlar metaproqramlı insanlar, bunlar hər şeyin alternativinə işləməyi sevirlər. Onlar bir yerdə dayanmaq sevmirlər, qayda qanunu xoşlamırlar. Hər bir şeydə bir alternativi var. Belə olmadı, belə eləyir. Belə olmadı, belə eləyir. Və çox rahat bir şəkildə həyatlarını yaşaya bilirlər. Amma özləri yaşaya bilir. Başqalarına məziyyət verirlər. Çünki hər an plansız davranırlar. Bir də var prosedurlu insanlar. Onlar özləri yaşaya bilir plansızlar. Plansızlar özləri yaşayırlar, ətrafı yaşada bilmirlər. Çünki ətraf hamının planına uymalıdır ki, uyğun yola gedə bilsin. Siz dəyişə bilirsiniz. Belə gedən yerdə birdən deyir ki, gəl belə eləyək də. Sonra belə bir gün zəng gəlirsiniz ki, saat 8-də görüşməli idi sizlə. Deyir, olar sabah 8-də gəlib. Mən başqa şey fikirləşdim. Bizdə var, Aynurla məndə elə məqam. Hər ikimizdə var o. Bu imkanlar metaproqram. Bir də var prosedur. Prosedur artıq qaydalarla işləyən adamlardır. Bunlar xoşdurlar hər şey yerində olsun, dəqiq olsun, etapla olsun. A-dan sonra B gəlməlidir. C gələ bilməz. C gələrsə sistem pozulur. Prosedurdan xəbər verir. Bu da gəlir bizim
uşaqlığımıza yapışır. Aha. Uşaq vaxtı hansı ailələrdə mühafizəkar böyüyürsə uşaqlar, onlar prosedura meyilli olur və gələcəkdə əziyyət çəkirlər. Sonradan gələr bizim kimi insanların yanına. Biz onların prosedurlarını, çərçivələrini qırmağa başlayırıq. Hətta biz belə müxtəlif testlər eləyirik. Burada yəqin vaxtımız olmaz o testlər. Təbii ki. Hə, bir testlər eləyirik, orada göstəririk ki, yəni, siz nə qədər prosedurlusuz da çərçivənin içərisində fırlanır, çıxa bilmir. Onda bir söz soruşum. Elə insanlar da özləri rahat yaşaya bilmir, ətraf rahat yaşaya bilmir. Bəli. O bir insanlar özləri rahat ola bilmirlər. O rahat ola bilir, harada sistemli yerdə. Hər şey sistemli gedirsə, o zaman superdir. Amma elə ki, bizim həyatımız sistemdən ibarət deyil, xaotikdir. Hər an hər şey dəyişə bilir. Bunlar dəyişimə hazır deyirlər. Ona görə mən bunu təlimlə misal gətirirəm. Təlimdə imkanlı adamlar slaytda problem olanda, slaytı qoyur qırağa, götürür markerlə başlayır, lövhədə çəkmək. Özü, çıxış yolu tapdı. Çıxış yolu tapır. Amma prosedurlu adamlar ilişir bunu belə. Nə oldu? Bir də tamaşaçılarımız çox soruşurlar bundan bağlı. Səs tembrindən, danışıqdan yalanı necə ifşa edir? Və nəzər alsaq ki, bizim sürətli orta temp dediniz. Dəqiqəmiz azdır, 2 dəqiqəmiz var. O tempi artırırıq və o rəqama nəzər salaq. Əla, ümumiyyətlə, yalanda biz səsə diqqət yetiririk. Bir qurban səsə ehtiyatlı davranıq. Mənim ikinci kitabım var, Yalana Qarşısıla. Orada tamaşaçılar əldə edib oxuya bilərlər. Qurban səsdən ehtiyatlı oluruq. Adətən insanlar çox vaxt yalan danışan zaman ya bizə nəyisə göstərirlər, səsləri çox yüksək olur, inandırmağa çalışırlar. Bilirsiniz necədir? Bax, mən əmin ol, ömrü boyu bəli səs çox yuxarı qalxır, ya da çox səs aşağı düşür. Nəyisə bizdən gizlədirlər. Yəni, bilirsiniz necədir? Mən istəmərim, vallahi, ömrü boyu eləməmişəm mən bunu. Heç səs düşdə aşağı. Bir də görürəm, yeşidə bilmirəm adamı. Bax, onun üçün biz bunlara diqqət yetirsə insanlar o dəqiqə görə bilir. Bir də bəli həyəcan səsi var, xırıltılı səs var. Bayaq bizi... Var elə adam ki, yalan danışanda bilirsən ki, artıq. Bəli, yalan danışanda tam doğru stres yaşayır. Stres zamanı artıq boğaz quruyur. Boğaz quruyanda dodaq quruyur və insan başlayır. O artıq səsin tellərini tərpədir. Tərpədəndə biz bilirik ki, artıq bu adam hardasa bizdən informasiyanı gizlədir. Və başlayırıq onu danışdırmağa görə bu insan bizdən informasiya niyə gizlədir, səbəbi nədir, niyyəti nədir. Ya, bir bu, də gözlər deyir, qaçır. Aşağı baxanda. Əslində yalan danışan insanlar, kitabda ondan da yazmışam, onu da oxuya bilərsiniz. O gözlər ayrı bir mövzudur. İstəsiniz bir vaxt o gözlər haqqında sizə məlumat verə bilərəm. Hansı ki, gözlər bizim həyatımızın əsas strateji düşüncəsindən xəbər verir. Biz gözə baxaraqdan təxmin edə bilirik ki, bu adam nə düşünür. Gözlər vasitəsilə görə bilirik burdan. Yalan yalanla gözəl şeylər düşünürsünüz. Kontekst olmalı, kontekst. Kontekstdən kənara çıxa bilmirik də. Yəni biz sizi araşdırırıq. Gələ mövzu olmalıdır. Onun əsasında mən suallar verib, təxmin eləyə bilirəm ki, siz nə düşünürsünüz? Suallardan sonra gözlərimiz başlayır dəyişməyə. Mütləq, sualsız o necə bilmək olar? Təsəvvür, mən baxıram, siz fikirlərsiniz. Baxdım, mən aradan bilim siz adını nə düşünürsünüz? Mən sual verib, onun əsasında anlaya bilirəm ki... Sual verin də, Təbriz müəllim. Sizin üçün ideal xanım nə deməkdir? Sual çətin olur. Mən bu sualı cavab verə bilmirəm. Göz işləmir. Bax göz işləmir. Qrupda planda göstərin. Qrupda planda. Cavab elə yoxdur. Qrupda planda. Bax göz getir. Mübahisələrə səbəb olacaq cavab olacaq. Cavab verəcəm. Cavab verə bilməyəcəm mən bu suala çünki. Qaçdı. Qaçdı. Bax buna deyirlər stressə qarşı qaç reaksiyası. Aha. Stressə qarşı 3 reaksiya var. Var vur reaksiyası. Biz bir dəfə 2015-ci ildə belə bir şey eləmişdim sizdən. Hə, demək vur reaksiyası var. Mən bu sualı mənə niyə verirsiniz? Bu sual verə bilməzsiniz siz mənə falan. Var don reaksiyası. Mən boqda danışmaq istəmirəm. Bir də var qaç reaksiyası. Mən boqda danışa bilməyəcəm. Alınmayacaq məndə. Çətin sualdır. Bəli, belə cavab versə, avtomatik olaraq düşür qara siyahımıza. Və biz artıq qeyd edirik ki, Abbasağa bəy artıq bizdən nəyəsə gizlətmək istəyir. Və həmən anda da qeyd edirik. Qaraşından xoşum gəlir ki, yanda sarışın deyəm, mübahisə düşəcək. Sonra Təbriz mən bu davamı var, nəzər alaqmayacaqdım. Var, balaca boylusu var. Ümumi cavab da vermək olar. Ümumi cavab vermək olar ki, gözəl xanımlar, gözəl sevirəm. Qəlbləri gözəl olsun. Həqiqətən də qəlbin gözəlliyi simamızı öz əksini tapır. Təbriz müəllim, sizə təşəkkürümüzü bildirir. Çox sağ olun ki, sığdırdınız bu bir neçə dəqiqə. Siz gəlib gedəndən sonra hər dəfə efirə, inanın o qədər yazan, soruşan, maraqlanan olur ki, bu da təbii ki, sizin söylədiklərinizlə bağlıdır mövzuya yanaşmanız. Çox təşəkkür edirik. Çox sağ olun. Yenidən görüşmək ümidilə növbəti kitablarınız işıq üzü görəndə mütləq görüşəcəyik. Uğurlar. Təşəkkür edirəm. Çox sağ olun. Qısa fasilədən sonra yenidən biz buradayıq, davam edəcəyik.